Hazırlıq suda keçir, yəni ki soyuq havaya baxmayaraq, bizdə beləsi də soyuq hava deyil. Hal-hazırda suda da məşq eləyirik, zalda da məşq eləyirik və spesifik trenajorda da məşq eləyirik. Məqsədim o yarışda finala düşməkdir və medala layiq olmaq. Bu qarşıdakı ilk yarışımız Azərbaycan çempionatıdır. Hazırlaşırıq, yəni Azərbaycan çempionatından sonra beynəlxalq yarışlar başlayır. Xaricdə, Türkiyədə, Slovakiyada yarışlarımız var. Təbii ki, medal uğrunda mübarizə aparacağıq.